Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərində icra hakimiyyətinə yaxın olan bir ərazidə iki otaqlı həyət evimiz satışa çıxarılıb. Əla təmirlidir, üz görünüşünü gördünüz. Paket qrişadır. İstilik sistemi kombi xəttləri ilə çəkilib hazır vəziyyətdə, təmiri əladır. Xudmanı iki otaqlıdır. Az təminatlı ailələr üçün, büdcəsi az olan ailələr üçün alıb kirayə vermək üçün münasib bir evdir. Bax bura onun bir otağıdır, qoşa daşla tikilib, köhnə tikilidir, təmir olunub sadəcə olaraq. Bura onun mətbəx hissəsidir. Bax belə mətbəx hissəsidir. Burada da yataq otağıdır. Bax bu hissə yataq otağıdır. Bu hissə yataq otağıdır. Santral qovşağı bu hissədədir. Xudmanı balaca evdir. Balaca evdir. Burada onun və paltar sərmək üçün bir yeridir. Qiyməti 48 min manat. Əla təmiri icra hakimiyyətinə yaxın olan bir ərazidə, 11 nömrəli məktəbə yaxın olan bir ərazidə yerləşir. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun.